Vaxtınız xeyir olsun. Xırdalanda əsas prospektin demək olar ki, kənarında məktəbin düz yanında, 5 nömrəli məktəbin düz yanında 2 otaqlı ev çəkib təqdim edirik sizlərə. Ev qoşa daşlayın ki, olunub. Hazırda həyətini görürsünüz. Kürsülü evdir. Əvvəlcədən onu qeyd edim ki, ev bütün əşyalarla birlikdə satılır. Dəyərindən rahat 8-10 min manat ucuzuna satılır. Dəhlizdən solda mətbəx yerləşir, mebel quraşdırılıb. Mətbəxin genişliyini görürsünüz də. Bura isə evin sanuzeldə, aksesuarla təchiz olunmuş sanuzel. Qeyd edim, qiymət 39 min manata təklif olunur 5 nömrəli məktəbin yanında. İşitmə sistemi də kombidir. Bura isə yataq otağıdır. Bir yataq otağı və sonda qonaq otağı. Kifayət qədər ölçülərdə genişdir. Bizləri Instagramda, Facebookda, TikTokda da izləyə bilərsiniz. Bu evlə bağlı əlavə nə suallarınız varsa buyurub zəng edin, çünki bu ev satışda çox qalmayacaq. Təşəkkür.